Mən həmişə hansısa problemlərlə üzləşəndə onları sadəcə olaraq heç kimi heç nə demədən, ola bilsin mən saatlarla kamini yandırıram, ora odun atıram, oturub balıqların suda üzməsinə baxıram. Və saatlarla da olsa mən fikirləşirəm, ola bilsin hər bir şəraitdən asılı olaraq onlarla çıxış yolu tapıram. Amma mən axırda o 10 yoldan birini seçirəm və ən layilisini, ən asandını və ən qiymətlisini seçirəm.